bir elde 1, 2, 3 ve daha çok kitap tutabilirsin. Bəs oxuma, iki göze bir kitap. Bəs bir kitabın hazırlamasına neçə el, neçə göz gerekdir? Bununla bitmedi. Ağır avadanlıq, dəmirə həkk yolundan yazı. 9 ay olmasa da, azı 9 mərhələyə doğulan kitab rahatlıqla vərəqləyək deyə nələrdən keçir? Montajıdır, yəni plyonkayı vermək üçün montajıdır. Formayla iki safhalıydı. Formayla iki safhalıydı. Mum vurması o çiçilenebilir. Evet. Ben həvəsim yoxdur oxumaq, ancaq çap eləmə həvəsim yoxdur. Necə çıxıb? Yaxşısın, səhifələrinə baxıram, görəcəm, nə düz yaxşı, hələ bəlim. İşi mükəmməl cətinə, yəni elə-belə yox, nəyinsə xatimə yox. Onu sevərəkdən görə işləyəsin. Kitaplar bu bir kitab. Buradan da bab elə hazır vəziyyətdə bab elə bir kitab alındı yəni. Ay, qəşək qəşək səliqə ilə belə. 24 dənə yəni hazır məhsul iş. Hazır kitabı.